Artrit ətraf oynaqların sinovial mayədə olan iltihabı xəstəliyidir. Bu, bütün oynaqlarda olması mümkündür. Səbəbləri, purin mübadiləsinin pozulması nəticəsində podagrik artritlərin olması, bakterial xəstəliklər, virus xəstəlikləri, infeksiyon xəstəliklər nəticəsində və ən çox geniş yayılmış ağır fəsədlərə gətirib çıxardan autoimmun xəstəliklərin artritləri formasında müşahidə oluna bilər. Səhər buxovlanmasının olması, oynaqlarda olan istilik, hərarət, şişkinlik, sinoptik ağrılar, yəni havanın dəyişkənliyi zamanı ağrıların şiddətlənməsi artrit xəstəliyinin əlamətləridir. Xəstəliyin ilkin müayinəsi, həkimin baxışı, sonrakı etapda qanın biokimyəvi analizi, ümumi analizi və rentgenografik müayinələr vasitəsilə aparılır. Artritin müalicəsi zamanı xəstəliyin konkret diaqnozundan asılı olaraq, cinsindən, yaşından, çəkisindən asılı olaraq fərdi surətdə aparılır. Burada fotodinamik terapiya, akupunktura, biopunktura, osteopatiya, hətta bəzən fizioterapevtik prosedurlardan istifadə olunur.